patoloji anatomiya mütəxəssisləri noyabrın 21-də Azərbaycanın Tovuz rayonunun Dondarquşçu kəndində itkin düşən 10 yaşlı Quliyeva Nərmin Şərif qızının ölümünün səbəbi vaxtını müəyyən edib. Onun yanmış cəsədi yanvarın 6-sında axşam tapılıb. Bu barədə OXAZ-a hüquq-mühafizə orqanlarından məlumat daxil olub. Bildirilib ki, qız təxminən 5 gün əvvəl öldürülüb. Mütəxəssislər Quliyevanın baş nahiyəsində dəmir alətlə vurulan zərbələr nəticəsində alınan 5 xəsarət qeydə alıblar. Məhkəmə tibbi ekspertizası təcavüz faktını təyin edə bilməyib, çünki öldürülən uşağın beldən aşağı hissəsi tamamilə yanıb. Cinayətin digər təfərrüatı da müəyyən edilib. Nərmin noyabrın 21-də itkin düşdüyü paltarda tapılıb. İstintaqçılar təxmin edirlər ki, bütün bu müddət ərzində uşaq Dondarquşçu kəndi ərazisində yaxın hansı evin zirzəmisində saxlanılıb. Çünki Nərminin meydinin tapıldığı yerdə avtomobil təkərlərinə aid heç bir iz tapılmayıb. Lakin qatilin qurbanının cəsədini tikinti arabasında gətirdiyini göstərən izlər qeydə alınıb. Əvvəl cinayətkar cəsədi plastik torbaya yerləşdirib. Daha sonra məlum olduğu kimi onu evinin yaxınlığındakı yolun kənarında yandırıb. Uşağın vəhşicəsinə öldürülməsində kimin əlinin olduğunu söyləmək hələ mümkün deyil. Hazırda müstəntiqlər kəndin ətrafında talihsiz Nərminin saxlandığı yerlərdə axtarış aparırlar. Uşağın dırnaqlarının kəsilə olmasına əsasən istintaq əməliyyat qrupunun üzvləri bu qənaətə gəliblər ki, qatil bunu qurbanının cinsi əlaqə zamanı ona xəsarət yetirməməsi üçün edib. Qeyd edək ki, bu günə qədər qohumların şübhəli və ziddiyyət doğuran ifadələr verməyiblər. Hazırda müstəntiqlər dəlil və sübutlara əsasən axtarışları davam etdirir. Yanvarın 7-sində Respublika Baş Prokurorluğu və Daxili İşlər Nazirliyi meydi ilk tapan şəxsin Quliyevin qonşusu İlkin Süleymanov olması barədə ortaq mesaj yayıb. Yanvarın 8-də öldürülən qızın qalıqları dəfn edilib. Nərmin Quliyeva 21 noyabrda saat 15-də qonşuların qeyd etdiyi toy şənliyi zamanı yoxa çıxıb. Sonuncu dəfə onu dayısı Lətif Quliyevin evində görüblər. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Vüqar Cəbrailoğlu Əhmədovun Azərişıq Açıq Səhmdar Cəmiyyətinin sədri təyin edilməsi haqqında sərəncam imzalayıb. Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq qərarı alıram. Vüqar Cəbrailoğlu Əhmədov Azərişıq Açıq Səhmdar Cəmiyyətinin sədri təyin edilsin. Azərişıq ASC-nin sədri vəzifəsini icra edən Vüqar Əhmədov İmişli şəhərində cəmiyyətin avtomatik idarəetmə mərkəzinə və nəzarət idarəsində vətəndaş qəbulu keçirib. Qeyd edək ki, Vüqar Əhmədov indiyənə qədər Azərişıq Açıq Səhmdar Cəmiyyətinin sədri vəzifəsini icra edildi. Azərbaycanda nəqliyyat vasitələri üçün texniki baxışın qiyməti rəsmi olaraq qalxıb. Avtosver.az xəbər verir ki, bu barədə Milli Məclisin qəbul etdiyi dəyişikliklər yanvar ayının 1-dən qüvvəyə minib. Belə ki, artıq bütün nəqliyyat vasitələri üçün texniki baxışın qiyməti 30 manat təşkil edir. Qeyd edək ki, Milli Məclisin 30 sentyabr tarixində keçirilən plenar iclasında nəqliyyat vasitələrinin texniki baxışından keçirilməsi üçün ödənilən dövlət rüsumunun artırılmasını nəzərə tutan dəyişiklik layihəsi müzakirəyə çıxarılıb. İclasda rüsumun artırılması üçün dövlət rüsumu haqqında qanuna dəyişiklik edilib. Dəyişikliyə əsasən, avtonəqliyyat vasitələrinin qanunla müəyyən edilmiş hallarda texniki baxışdan keçirilməsinə görə dövlət rüsumu 30 manat müəyyən edilib. Müzakirələrdən sonra dəyişiklik layihəsi səs verməyə çıxarılaraq birinci oxunuşda qəbul edilib. Azərbaycanda sahibkarların Dövlət Sosial Müdafiə Fondunun ödənişləri artıb. Ed.az xəbər verir ki, bu sosial sığorta haqqında qanuna 2019-cu ildə edilən və 2020-ci ildə qüvvəyə minən dəyişikliklərlə bağlıdır. Qanunun 14.5.1-ci maddəsinə edilən dəyişikliyə əsasən 2020-ci ildən etibarən sahibkarlar Dövlət Sosial Müdafiə Fonduna fəaliyyətindən asılı olaraq minimum aylıq əmək haqqının tikinti və ticarət sahələrində 50%-i, digər sahələrdə 25% miqdarında ödənişlər edəcəklər. Bu o deməkdir ki, bu ödənişlər artıq yanvarın 1-nə qüvvəyə minmiş hesab olunur və yanvar üzrə desinfə ödənişləri fevralın 15-nə qədər ödənməlidir. Başqa sözlə, indiyədək Bakıdakı sahibkarlar ayda 50 manat desinfə ödənişi edirdilərsə, yanvarın 1-dən bu məbləğ minimum əmək haqqının 25% qədər, yəni 62 manat 50 qəpik olacaq. Respublikanın digər bölgələrində artım daha yüksək olacaq. Belə ki, bu ildən etibarən təkcə ödənişin dərəcəsi deyil, bu ödənişin məbləği ilə bağlı Bakı və digər regionlar arasındakı fərq də aradan qalxacaq. Ved.az xəbər verir ki, əgər DSNF ödənişi Bakıda 50 manat olduğu halda, Sumqayıt və Gəncədə 45 manat, Respublika tabeli şəhərlərdə 40 manat, rayon mərkəzlərində 30 manat, kənd yerlərində isə 25 manat təşkil edirdik. Yanvarın 1-dən etibarən isə bütün ölkə üzrə bu məbləğ 62 manat 50 qəpik təşkil edəcək.
təqribən eyni dəyişikliklər tikinti və ticarətlə məşğul olan sahibkarlara da aid olacaq. Qanuna görə bu fəaliyyətlə məşğul olanlar minimum əmək haqqının, yəni 250 manatın 50% qədər DSNF ödənişi etməlidirlər. Bakıda bu məbləğ indiyədək 125 manat, Sumqayıt və Gəncədə 112 manat 50 qəpik, Respublika tabeli şəhərlərdə 80 manat, rayon mərkəzlərində 75 manat, kəndlərdə 62 manat 50 qəpik idi. Yanvarın 1-dən isə bu ödənişin məbləği bütün ölkə üzrə eyni olacaq, yəni 125 manat. Azərbaycandan 2019-cu ilin iyun-sentyabr ayları ərzində kapital axını 970 milyon ABŞ dolları təşkil edib ki, bu da son illərin rüb üzrə götürsək ən böyük rəqəm olması deməkdir. Bunu Azərbaycan Mərkəz Bankı açıqlayıb. Cari ilin birinci rübə ərzində kapital axınının həcmi 741 milyon, ikinci rübə ərzində 655 milyon və qeyd etdiyimiz kimi son üçüncü rübə ərzində 970 milyonluq kapital axını baş vermişdir. Ötən ilin eyni rübə ilə müqayisədə həcmi 41,19% artması deməkdir. Cari ilin üçüncü rübü yanvar-sentyabr ərzində isə ölkədən 2 milyard 366 milyon ABŞ dolları həcmində kapital çıxarılıb. Lakin illik müqayisədə 1,4% azalma olmasıdır. Hesabat dövründə Azərbaycana cəlb olunmuş birbaşa investisiyaların cəmi isə 946 milyon manat təşkil etmişdir ki, ilin ilk 9 ay ərzində 2 milyard 970 milyon ABŞ dolları olması deməkdir. Kapital axını açıq iqtisadiyyatın digər ölkələrin iqtisadiyyatı ilə qarşılıqlı fəaliyyəti iki yolla baş verir. Dünya əmtəə bazarlarında əmtəə və xidmətlər alqısı və satqısı yolu ilə dünya maliyyə bazarlarında maliyyə resurslarının alqısı və satqısı yolu ilə. Azərbaycanda yol nəqliyyat hadisələri elektron məlumat bazası yaradılacaq. Bunu Oxu.az açıqlamasında Baş Dövlət Yol Polisi İdarəsinin Yol Patrul Xidməti Şöbəsinin rəisi Kamran Əliyev bildirib. Onun sözlərinə görə elektron məlumat bazasının yaradılması yol hərəkətinin təhlükəsizliyinə dair 2019-2023-cü il dövlət proqramında nəzərdə tutulub. Hazırda yol nəqliyyat hadisələri elektron məlumat bazasının yaradılması və məlumatların elektron qaydada hazırlanması barədə layihə hazırlanır. Bu, irhəcilmişdir və mütəxəssislər cəlb edilməlidir. Bizim də fikrimiz var ki, baş verən yol nəqliyyat hadisələri zamanı məlumat toplananda, hətta görüntülü şəkildə dərhal o proqram əsasında qoyulan suallara konkret cavab verilsin. Yaradılacaq elektron bazada nəqliyyat vasitəsinin buraxılış ilindən başlayaraq ölkə qeydiyyatı, onun aktiv təhlükəsizlik avadanlığının mövcud və ya işlək vəziyyətdə olub-olmaması, hava şəraiti, yol örtüyünün vəziyyəti, sükanın hansı tərəfdə olması, səfər yaxud səyahətin məqsədi və s. məlumatlar toplanacaq ki, bunun da nəticəsində hadisələrin daha ətraflı təhlilinə, habelə bir sıra xarici ölkələr arasında yol nəqliyyat hadisələri üzrə məlumatların müqayisə edilməsinə imkan yaradacaq. Eyni zamanda həmin bazadakı məlumatlar əsasında həm də hadisələrin elektron xəritəsini yaratmaq mümkün olacaq və elektron xəritənin köməyi ilə ölüm, xəsarət və maddi zərərlə nəticələnmiş qəza nöqtələrinin vizual görüntüsünü əldə etmək mümkün olacaq. Analizlərin aparılması işi daha da təkmilləşir. Gün təqaidə göndərilən Bakı Dövlət Yol Polisi İdarəsinin rəhbəri Nüşravan Səfərovun vurulmasının əsl səbəbi bəlli olub. Baku Post xəbər verir ki, onun bu yüksək postdan uzaqlaşdırılması təkcə yaş sinzi ilə bağlı olmayıb. Daxili İşlər Naziri Vilayət Eyvazovun əmri ilə idarədə kompleks yoxlamalar keçirilib. Yoxlamalar nəticəsində xeyli sayda ciddi qanun pozuntuları aşkarlanıb, maddi sübutlar götürülüb. Məsələn, aşkar olunub ki, rəisin və alay komandiri Rəşadət Babayevin otaqlarında şəhərə nəzarət edən qeyri-qanuni müşahidə kameraları var. Bu qurğuları idarə edən şəxslərin adları isə heç bir rəsmi sənəddə yoxdur. Məlumatda bildirilir ki, yoxlamanın nəticələri yaxın günlərdə elan ediləcək. Həmin vaxt idarədə yüksək vəzifədə olan daha bir neçə nəfərin işdən uzaqlaşdırılacağı bildirilir. Qeyd edək ki, yoxlamalar həmçinin Baş Dövlət Yol Polisi İdarəsində aparılır. İdarənin rəis müavini, Yol Patrul Xidməti Alayının komandiri, polis balkovniki Əhmədov Balakşı Əhmədoğlunun vəzifəsindən azad edilməsi barədə qərar da bu yoxlamalar vaxt verilib. Mövzunu diqqətlə saxlayacaq.